İndi başladım. Evet Bey. Kısa kısa. Sen burada olmamdan evet istifade edip sen de hem sual vereyim hem de tehlilü ben sinemada ama siyasi içtimai palata yaratılığı sen de onu kardinasyon olasının efarcı birilerinden değilsin. Ama içtimai adından daha çok siyasetle siyasi sifatlarının aslı olma olarak faaliyet gösterir bu içtimai palata. Ama esas mektebi içtimaiyeti öz arkasını aparmak, içtimaiyetin reyini öğrenmek, onun mesela ortaya getirmek, siyasi bir parmak yaratmak. Ama biz, biz Azerbaycan'da içtimai reyin dalıcını görüyoruz. Siyasetin dalıcını, siyasi konjonktürün dalıcını görüyoruz. Dünyada tam yakışırdı ki, içtimai rey bu kadar mühim, bu kadar aparıcı bir rol oynuyor. Hatta manipülasyon olunur o olan, mesela şeyler kurulur. Azerbaycan'da içtimai renk hele bir hesap edin ki arka planında hesap edin ki nezere alınmıyor bir derecede hesap olunuyor. İçtimai palatada veya da mesela gelecek perspektiflerimizde bu nece mesela egeresliği var mı palatada? Siz o anıza bakıyorsunuz ve bu dilden bizim narahatlarımızın. Çünkü zemiyeti de içtimaiyetiyiz. Edilen, ne bileyim sabah ümidi olmayan, hara girecek bu. Mesela bu, siz neyse bakıyorsunuz. Her şeyden bu var. İçtimai palata bilirsiniz ki, 2010 yılın dekabr ayının sonlarında təsis olunub. İçtimai palatanın təsis olunmasının əsas səbəblərindən biri 2010 yılın oktyabr ayında seçilmiş parlament seçkilərinin nəticələrinin saxlaşdırılmasına etiraz olmaq olaraq nazirlərin hüquqlarının saxlanılmasından yana formalaşmış bir təşkilat idi. Və əsas fəaliyyətin o zaman üçün konkret olaraq seçkilərə yeni parlament seçkilərinin seçilməsinə hədəf etmişdi. Və bununla bağlı qəbul etdiyi həm müəyyən fəaliyyət proqramı var idi, həm konkret olaraq müəyyənləşdirdiyi siyasi istiqamət var idi. Təbii ki, ilkin razılaşmadan sonra, yəni palatanın formalaşma prinsiplərindən bir balaca siyasi vəziyyətə uyğun olaraq kənara çıxmalar oldu. Yəni təkcə namizədlərin ibarət tərkibdə yox, eyni zamanda vətəndaş cəmiyyətinin nümayəndələri, siyasi partiyalar, siyasi aktiv kəsmi əhatə edən digər şəxslərin ibarət tərkibdə formalaşdırılması daha məqsəd uyğun hesab olundu. Və İctimai Palata təkcə belə deyək, yeni parlament seçkilərini yox, eyni zamanda bir vətəndaş hərəkatı olaraq həyatımızın digər sahələrində, özünü istifadə edən fəaliyyətə hədəflədi. Vətəndaş hərəkatı. Vətəndaş hərəkatı. Olaraq digər məsələlərə hədəflədi. O sahəyə eyni zamanda həm insan haqları, həm mülkiyyət hüquqları, həm sosial həyat, həm cəmiyyətimizin bütün sahələri, işsizlik və s. ministrləri özündə əks etdirən bir fəaliyyət proqramı qoydu ortalığa. Zaman-zaman dediyimiz məsələlərin əksəriyyəti ilə bağlı dəyər bu masalar, dinləmələr, kütləvi siyasi aksiyalar, piketlər və s. tədbirlər faktik olaraq düzənlənib, keçirilib İctimai Palata tərəfindən. Yalnız bunun təqdimatı məsələsində müəyyən qədər belə deyək, axtamalar mövcuddur. Çünki bizim fəaliyyətimizi yalnız ictimaiyyəti təqdim edən iki qəzet mövcuddur. Eyni zamanda sosial şəbəkələrdə əhali fəaliyyətimizlə bağlı müəyyən bilgilər əldə edə bilir. Qəzetlərin yayılma sferası hər birimizə bəllidir. 9 milyon əhali yaşayır faktik olaraq Azərbaycanda. İki qəzet, yeni müsavat varlıq qəzeti, ikisi bir yerdə 15 min tirajla çıxırlar. Bu nisbəti göz önünə gətirmək. Eyni zamanda rayonlarımızın əksəriyyətində, ümumiyyətlə əhalimizin maddi imkanları sosial şəbəkələrdən yararlanmaq imkanı faktik olaraq mənimsəyir əhalidən. O ki, bir məlumatsızlıq var. Eyni zamanda İctimai Palatanın fəaliyyətin yalnız və onun cəmiyyətin marağına daxil olan siyasi spektrdə görmək bir həvəsi var. İctimai fəaliyyəti bir o qədər də cəmiyyəti açıq deyək də maraqlandırmır. Çünki siyasi dəyişiklik gözləyir cəmiyyət.
ki onu da ictimai palatla gözləyir. Olabilsin ki, fəaliyyətimizin özündə müəyyən arzu etdiyimiz səviyyə ola bilməmişik. Mənə gəlir, ictimai palatanın tam şəkildə arzu olunan və eyni zamanda fəaliyyət proqramında təsbit olunan strukturlaşa bir örnəkdir. Məsələsinin birbaşa bağlıdır. Hədəfimizdə farklı olan çatışmazlıqların ortadan qaldırılması, fəaliyyətimizin cəmiyyətə çatılması istiqamətində yüzü aşağı strukturlarımıza qədər bir layihənin, bir proqramın hazırlanması dayanır. Və bu proqramın hazırlanmasından sonra mənə gəlir ki, sizi narahat edən, yəni daha çox ictimaiyyəti maraqlandıran, ictimai rəyi özünə tərəf yönəldəcək bir nəticənin ortalığa gətirilməsi mümkün olacaq. Fərd olaraq ictimaiyyət özü-özlüyündə bir məsələn qatqı saxlaya bilərmi? Ya məsələn o özü məsələn bir elektron zamanda yaşayırıq. Əlbəttə qəzet oxumuruq, növbəli oxuyuruq bəzən qəzetləri. Bir dostlar obasına verir, obası da oxuyur belə. Amma hər halda almayacaq. Amma ictimai rəyin toplanmasında və onun məsələn elektron poçtuna dönməsində yaxud da xaricdə çıxa bilməsində. Tam da məsələn siyasətən də biraz çarəsiz qalsıq, ictimaiyyətən çarəsiz görürük. Bunu məsələn ictimai rəyin, Azərbaycan vətəndaşı olan, əzilən, süzülən, sabahın ümidi olmayan insanların farklı fəaliyyəti hansı müstəviyə yönə bilər ki, məsələn bu effektiv olsun, həm ictimai palataya xeyir olmuş olsun. Təbii ki, ictimai palat olaraq cəmiyyətin marağına daxil olun dediyiniz məsələlərlə bağlı. Müxtəlif zamanlarda bayaq qeyd elədim ki, müəyyən tədbirlər keçirilib. Bunu mərkəzləşdirilmiş qaydada ictimai marağı ifadə edəcək və yaxud da ictimai marağı yönəldə biləcək. Biz mərkəzin yaradılmasına ehtiyac var. O mərkəzin yaradılmasından sonra ictimai rəyin bütün məsələlərlə bağlı fikrinin yönəldilməsinə təsir edəcək bir güc mənə gəlir var ictimai palatada. Yalnız bu həmin mexanizmin hazırlanması, onun həyata keçirilməsi dediyimiz maraqlıları ortalığın qaldıra bilər. İctimaiyyət öz özlüyündə aktiv olmalı. Bəli, təbii. İctimaiyyət öz taliyyəni bir yana qalmamalı. Ona bu zəhər. Problemlərin maddiyyətə sökülməsi, hamının məsələn tweet, elektron poçtasının olmaması sözsüz ki, məhdudlaşdırır. Heç 15 min bəlkə də aktiv ictimai bir fərdlər bəlkə də məsələn tapa bilməsən ki, o şey, siyasi şey olsun, orientasiyası olsun, məsələn. Amma hər halda əzilən, sabahın ümidi olmayan məşhur insanlar çoxdur Azərbaycanda. Bir də məsələn belə deyirlər, bir avantqard görmək istəyirlər. Onların məsələn zəhmətlərinin bəhrəsi olmuş olsun deyə düşünürlər. Bu şeydə yöntəmdə də bu ictimai palatadan bəlkə də nədən zəhərdən bir şeylər gözləyirlər. Ki görəsən bunların zəhmət çəkdiyi zəhmət. Məsələn yığılığı, tweet atdığı bir şey. Görəsən bəhrəsini verəcək. Burada da bir ümidsizlik deyəsən var insanlarda. Dünya bu ümidsizliyi qıra bilər məsələn, məsələn bizə davam verə bilərlər məsələn. İctimai palata öz üzərinə məsuliyyəti götürülmüş bir təşkilatdır və təbii ki, ictimai marağı nəzərə alınmalıdır. Ona qarşı yönələn sualları, narahat edən məsələləri özünün gündəlik fəaliyyətidir. Bəli, bəli, bəli. Həftədə bir dəfə koordinat şurasında yığılıb məsələləri müzakirə etməklə və ya da bir dəfə sessiyada yığılıb məsələləri münasibət bildirməklə həmin istədiyimiz nəticəni əldə etmək praktik mümkündür. Gündəlik işlə, bu məsələlərlə məşğul olmaqdan ötürü konkret deyilən institutların mexanizmləri qurulması məsələsidir. Ki o da gündəliklərdir, fəaliyyət proqramının tərkib hissəsidir. Yaxın zamanlarda, ümid edirəm ki, bir istiqamətdə konkret adımlar olacaq. Çox sağ olun, Əli bəy. Valla maraqlı dualar aldıq. Həm də sən sizi dinlədik. İnşallah daha böyük fəaliyyətlərə görə. İnşallah. Sağ olun. Təşəkkür. Sağ olun. 82 dəqiqə demişdim. Nə qədər getdi də.